Salam əziz abituriyentlər, öncəliklə hər birinizə uğurlar arzulayıram və 2020-ci ilin 13 avqust tarixində keçirilmiş qəbul imtihanının tarix fənnindən sizə təqdim olunmuş test tapşırıqlarının cavablarını izah etməyə çalışacağım sizə. Hal-hazırda ekranda gördüyünüz test tapşırığı şagirdim tərəfindən göndərilmişdir və mən həmin bu tapşırıq üzərində izah edəcəyəm. Bir qədər görüntü aydın deyil, ona görə tapşırıqları həm də özüm səsləndirəcəm, oxuyacağım ki, dinləyənlər üçün bir qədər asan olsun. Beləliklə, ilk sual 1-ci Dünya Müharibəsi illərində Cənubi Azərbaycanda. 1-ci Dünya Müharibəsi illərini burada müəyyənləşdirməliyik. 1914-cü ildə başlayır və 1918-ci ilin noyabrında bitir. Yəni, bu xronoloji çərçivəsidir 1-ci Dünya Müharibəsini. Və cavablara nəzər salsaq, söhbət Cənubi Azərbaycandan gedir. Milli hökumətin təşkil olunması A variantı, B variantında Xiyabaninin rəhbərliyi ilə Təbriz üsyanının baş verməsi və D variantında Xiyabaninin rəhbərliyi ilə Milli Azadlıq Hərəkatının məğlub olması bunlar 1920-ci ildə baş verən hadisələrdir. Y variantında qeyd olunur ki, Azərbaycan dili dövlət dili elan olması, Azərbaycan Türk dili. Azərbaycan dili haqqında qərarın verilməsi 20-ci əsrin 40-cı illərinə aiddir. Seyid Cəfər Pişəvərinin başçılığı ilə azadlıq hərəkatına aiddir. Yəni, 40-cı illərə düşür. Odur ki, bu testin düzgün cavabı C variantıdır. Ermənilər tərəfindən Urmi bəlası törədildi 1918-ci ilin mart ayında. Azərbaycanlara qarşı soyqırım törədilmişdir. Doğru cavab C variantıdır. Növbəti sualımız Azərbaycan SSR-nin 1920-ci ilin may-iyun ayları üçün səciyyəvidir. Burada 20-ci ildən söhbət gedir, 1920-ci ildən və baxırıq cavablara. Burada ilk konstitusiyanın qəbul olunması bu cavab variantı doğru ola bilməz. Çünki 1921-ci ilə aiddir. İkinci sətirdə qeyd olunur ki, Respublikanın neft sərvətlərinin faktiki olaraq Sovet Rusiyasının ixtiyarına keçməsi, bəli, bu Sovet Rusiyasının apardığı milliləşmə siyasətinin nəticəsində Azərbaycan nefti Rusiyanın ixtiyarına verilirdi. Qarabağda Sovet rejiminə qarşı üsyanın baş verməsi bu da doğru cavabdır. Çünki 1920-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti süqut etdikdən sonra Azərbaycanın müxtəlif bölgələrində, Gəncədə, Qarabağda, məsələn, Zaqatalada Sovet rejiminə qarşı üsyanlar baş verdi və burada da bir nümunəsini, Qarabağda olan üsyan nümunəsini qeyd ediblər. Deməli, 2-3 düzgün cavabdır. Məsələn, 4-də deyir ki, kütləvi kollektivləşməyə başlanılması. Bu kollektivləşmə haqqında qərar 1929-cu ildə və 37-ci ilə kimi artıq bu proses davam elədi Azərbaycanda. Yəni, bu 20-ci ildən söhbət gedir. Ona görə 4-də həmçinin ola bilməz. Deməli, düzgün cavabımız 2 və 3-dür bu testdə. Burada 5-də qeyd olunur ki, Dağlıq Qarabağa geniş muxtariyyat statusunu vermək şərti ilə Azərbaycan SSR-nin tərkibində saxlanması haqqında qərarın qəbul edilməsi. Bu qərar da 1921-ci ilin, deməli, iyul qərarıdır, 5 iyul qərarı. Odur ki, yəni doğru cavab variantı olaraq seçilə bilməz. Növbəti sualımız. 33-cü sualdır və 33-cü sualda xronoloji ardıcılığı müəyyən etməyimiz tələb olunur. Nəsrəddin Tusinin rəhbərliyi ilə rəsədxananın tikilməsi, bu təbii ki, Marağa rəsədxanasından söhbət gedir. 13-cü əsrdə Əcəmi Əbubəkir oğlunun Darülmülkü inşa etməsi, yəni Eldənizlər sarayından söhbət gedir. 12-ci əsr Cahanşahın Təbrizdə məscid inşa etdirməsi, Göy məsciddən söhbət gedir. 15-ci əsr Şamaxının Sündü kəndində məscidin inşa olması 920-ci il 10-cu əsrdir. Beləliklə düzərkən biz ardıcılığa riayət etməliyik. 4-dən başlayaraq düzəcəyik. Doğru cavab olacaq 4-2-1-3. Burada doğru cavab A variantı. 34-cü sual 16-cı əsr İngiltərə və 19-cu əsr Azərbaycan tarixinə aid oxşar cəhət soruşur.
Burada müstəmləkə zülmünə qarşı üsyanlar qeyd eləyib şagird, lakin bu doğru cavab deyil. Yəni bu 19-cu əsr Azərbaycan tarixinə uyğun gəlir, lakin biz burada oxşar olanı tapmalıyıq. Gördüyünüz kimi qeyd eləyir ki, oxşar olan İngiltərə və Azərbaycan tarixi üçün bu da ilk kapitalist müəssisələri olan manufakturaların meydana gəlməsidir. Cavab doğru cavab burada Y variantıdır. Digər variantlar məsələn feodal dağınıqlığı, inzibati məhkəmə islahatının ki, məsə Azərbaycan üçün uyğun gəlsə də İngiltərə ilə oxşar deyil. Və həmçinin mərkəzləşmiş dövlətin meydana gəlməsi də 19-cu əsr Azərbaycan tarixinə səciyyəvi deyil. Çünki müstəmləkə ağalığı altındaydıq Rusiyanın. Ona görə də uyğun gəlmir. Növbəti sual, 35-ci sual. Hökmdar Atilla'nın fəaliyyəti dövrünə aiddir. Düşünürəm ki, bu yetərincə rahat bir sualdır. Belə ki, bu Atilla'dan söhbət gedirsə, Qərbi Hun İmperatorluğu, həmən biz başa düşürük ki, bu artıq Qərbi Hun İmperatorunun, Qərbi Hun dövlətinin imperatoruydu, hökmdarıydı və Qərbi Hun dövləti qüdrətli imperatorluğa çevrilir. Doğru cavab burada C variantıdır. Növbəti testlə davam edirik. Növbəti sual 36-cı sual Ağqoyunlu və Rusiya tarixinə aid oxşarlıqdır. Və burada da deməli doğru cavab Y variantıdır. Osmanlı dövləti ilə müharibələrin aparılması, Osmanlı-Rusiya müharibələri tarixdə dəfələrlə baş verib, tarix fənnini oxuyan və hazırlaşan uşaq bu müharibələrin nümunəsi, hətta sülh müqavilələrini artıq öyrənmişdir. Mən burada üzərində dayanaraq çox da vaxt itirmək istəmirəm. Ağqoyunlu-Osmanlı savaşları da həmçinin misal olaraq, məsələn, Malatya-Otluqbeli döyüşünü misal çəkə bilərik. Odur ki, doğru cavab burada Y variantıdır. Növbəti sual burada bir qədər oxumağa çətinlik çəksəm də çalışacağım. Aydın səsləndirim. 17-ci əsrin ikinci yarısı və 18-ci əsrin ikinci yarısı Azərbaycan tarixinə aid oxşar cəhət. Deməli 17-ci əsrin ikinci yarısı, yəni 1650-ci ildən yuxarı və 1750-ci ildən yuxarı olan Azərbaycan tarixinə aid ümumi cəhətləri soruşur. Burada deməli xidmət müqabilində Tiyol torpaqlarının verilməsi, ümumiyyətlə Tiyol torpaqları Səfəvilərin hakimiyyəti dövründən başlayaraq 19-cu əsrdə də həmçinin Tiyol torpaq mülkiyyətinin verilməsini biz oxuyuruq. Yəni odur ki, doğru qeyd eləyib şagird burada cavab A variantıdır. Hal-hazırda digər variantları çətinliklə oxuyuram, lakin burada D variantı, səbəblərimizə D variantda qeyd olunur ki, inzibati cəhətdən bəylər bəyliklərə bölünməsi. Düşünürəm ki, şagirdlər bunu qarışdırmış ola bilərlər. Lakin unutmayın ki, burada deməli bəylər bəyliklərə bölgü 17-ci əsrə uyğun gəlsə də 18-ci əsrin ikinci yarısı tarixinə uyğun gəlmir. Çünki Azərbaycanda xanlıqlar dövrü idi və xanlıqlar inzibati cəhətdən mahallara bölünürdü. Ona görə yəni D variantı ola bilməz. Düşünürəm ki, şagirdlər bu cavabı qarışdırmış ola bilərlər. Ona görə D variantının da izahatını verdim. Yəni burada cavab A variantıdır. Növbəti sualla davam edirik. Növbəti sual hadisə və nəticə əlaqələrinin doğru verildiyi variantı müəyyənləşdirin. Belə bir test təqdim olunub bizə. Və burada, deməli, məsələn, A variantında qeyd edir ki, birinci Həştat Sər döyüşü nəticəsində Bəz qalası ərəblər tərəfindən tutuldu. Birinci Həştat Sər döyüşü ərəblərin məğlubiyyəti ilə bitib, odur ki, A variantı doğru ola bilməz. Xürrəmlər hərəkatının başlanmasının nəticəsində Əməvilər vergi siyasətini yumuşaltdılar. Ümumiyyətlə, Xürrəmlər hərəkatı başlayarkən hakimiyyətdə Əməvilər sülaləsi yox, Abbasilər sülaləsi idi. C variantında deyir ki, Abbasilər xilafətinin parçalanmasının nəticəsində Azərbaycan dövlətçiliyinin bərpası baş verdi. Bu doğrudur, belə ki, Xürrəmlər hərəkatı baş verən üsyanlar nəticəsində Ərəb xilafəti parçalanır və müxtəlif yeni dövlətlər yaranır. Azərbaycanda da o cümlədən Şirvanşahlar, Sacilər kimi feodal dövlətlər meydana çıxır. Doğru cavab C variantıdır. Növbəti suallarda həmçinin əminəm ki, burada Y variantını qarışdırmış olan şagirdlər ola bilər. Cavanşirin uğurlu xarici siyasəti nəticəsində Sasani ağalığına son qoyulması. Bu cavab doğru ola bilməz, çünki ümumiyyətlə Sasanilərin varlığına ərəblər son qoyub 651-ci ildə və bundan sonra Cavanşir, yəni ümumiyyətlə Albaniya, deməli, ərəblərlə toqquşmaq məcburiyyətində qalır. Yəni Sasani ağalığına son qoyulmasının Cavanşirin siyasəti ilə əlaqəsi yoxdur.
Növbəti sualımız Midyanın eramızdan əvvəl 7-ci əsrin 2-ci yarısı tarixinə aid olan cavablar səciyyəvidir deyir. Yəni cavabları seçməliyik. Beləliklə ölkədə İskit ağalığına son qoyulması. Deməli İskit ağalığına son qoyulması Midyada Kiaksarın başçılığı ilə hərəkatın nəticəsində oldu 625-ci ildə. Deməli, düzgün cavabımızın biri budur. Asuriyanın əsarətindən azad olması. Asuriyanın əsarətindən azad olması bu 673-72-ci illərin azadlıq hərəkatı nəticəsindədir və bu da 7-ci əsrin 1-ci yarısına düşür. Çünki söhbət eramızdan əvvəldən gedir. Ona görə 2-ni götürə bilməyəcəyik. Əhəmənilərə qarşı mübarizə və də Əhəmənilər dövlətinin yaranması. Əhəmənilər bilirsiniz ki, 550-ci ildə meydana çıxdı Əhəmənilər dövləti. Deməli, bu da düzgün cavab kimi götürülə bilməyəcək. Babilistanla ittifaqa girərək Asuriya dövlətinə son qoyulması. Bu, 605-ci ildə Asuriyanın süqut tarixindən söhbət gedir. Beləliklə, düzgün cavab 1 və 4-dür. İskit padşalığına son qoyulması cavabı isə İskit padşalığına son qoyulması bu 6-cı əsrdir. Yəni, o səbəbdən də 5 götürülə bilməyəcək. Düzgün cavabımız 1-4-dür. Burada şagird yanlış qeyd edib. Növbəti sualımız Venn diaqramıdır. Venn diaqramında qeyd edir ki, Aşoka və Sein Shi Huangdi'nin oxşar və fərqli cəhətlərini qeyd edək. Hindistanın vahid halda birləşdirilməsi, bu Aşokaya aiddir, Hindistanın birləşdirilməsi. Eradan əvvəl 3-cü əsrin 2-ci yarısında hakimiyyətə gəlmələri, hər ikisi də 3-cü əsrin 2-ci yarısında hakimiyyətdə olub. Daha sonra Mete Xaqanla sülh müqaviləsinin imzalanması, belə ki, Hindistan tarixində yoxdur belə bir şey və deməli Mete ilə sülh müqaviləsi Sin sülaləsi yox, Xan sülaləsi dövrünə aiddir. C də ola bilməz. Sin sülaləsinə mənsub olması təbii ki, D variantı gedəcək 2-yə. Makedoniyalı İskəndər tərəfindən deməli hakimiyyətə gətirilməsi isə heç birinə aid deyil. Düzgün cavab Y variantıdır burada. Deməli 1A, 2D, 3-ə də B variantı uyğun gəlir. Növbəti sualımız 41-ci sual belədir ki, Azərbaycanın erkən və orta tunç dövrlərinə aid ümumi cəhət, ictimai əmək bölgüsünün baş verməsi, deməli erkən tunç dövründə 1-ci ictimai əmək bölgüsü, orta tunç dövründə 2-ci ictimai əmək bölgüsü baş verdi. Daha sonra şəhər tipli yaşayış məskənlərinin yaranması orta tunç dövrünə aiddir. 2 ola bilməz, çünki bizə deyir ki, ümumi cəhəti seçin. Metaldan əmək alətlərinin hazırlanması, bu təbii ki, bu doğru cavabdır. 1-3 bu testin düzgün cavabıdır. Daha sonra davam edirik 42 nömrəli sualla. Deməli, sualda qeyd olunur ki, 1944-cü ildə anti-Hitler koalisiyasının qoşunlarının Fransaya daxil olmasının nəticəsi nə oldu? Belə ki, burada Avropada ikinci cəbhə açıldı və Fransa ərazisi, ölkə ərazisinin çoxu işğalçılardan azad olundu. Burada doğru cavab 1 və 4 olacaq. Şagird bu cavabı yazmaqdan, bu testi yazmaqdan imtina etmişdir. Növbəti testlərlə davam edirik. Növbəti testimiz belədir. Afina şəhər dövləti. 1. Drakon qanunu. 2. Salon islahatları. Drakon qanunlarına uyğun olan variantı yazacaq burada. Deməli, düzgün cavab Senat tərəfindən qəbul edilmişdir. Ümumiyyətlə, Senat və Senatın fəaliyyəti Romaya aiddir. A variantı düzgün cavab ola bilməz. Daha çox aristokratların həyatını və əmlakını qoruyurdu. Bu, doğru cavabdır. Hakimiyyət tam şəkildə demosa verildi. Xeyr, yəni burada B variantı varkən C onu inkar edir və heç vaxt B və C eyni variantda ola bilməz. Təbii ki, belə bir variant da verilməyib. Burada birə B götürülür. Salon islahatlarına aiddir, qeyd edir. Burada da, deməli, düzgün cavab, zadəganların iqtisadi qüdrəti sarsılır salon islahatları nəticəsində və Afinalıların borca görə qul edilməsi qadağan olunur. Düzgün cavab B, C, yəni olacaq burada, deməli, doğru cavab Y variantı bir qədər
üstündə qeydlər var, oxumağa çətinlik çəkirəm. Ona görə, yəni bu variant daha hazırda gördüyünüz burada. Növbəti sualla davam edirik. 1918-ci il avqustunda qoşunları Bakıya daxil olan dövləti xəritədə müəyyən edin. Doğru cavab İngiltərədir. Bəzi şagirdlər deməli düşünürəm ki, bunu Osmanlı ilə qarışdırmış olacaqlar, amma unutmayın, bu deməli sentyabr ayındadır. Bizə isə avqusta dediyinə görə doğru cavab 1 İngiltərədir. Yəni növbəti sual. 4-cü əsrdən fərqli olaraq 6-cı əsrin ortaları Albaniya. Deməli belə. Burada doğru cavab B variantıdır. Çünki Sasani mərzbanları tərəfindən idarə olunurdu ölkə 510-cu ildən başlayaraq 630-cu ilə qədər Azərbaycanda Sasani mərzbanlarının hakimiyyəti dövrü idi. Çünki Arşakilər sülaləsi hakimiyyətdən salınmışdı 510-cu ildə və 630-cu ilə qədər mərzbanlar idarə edirdi. Ona görə də doğru cavabımız B variantıdır. Növbəti sual göstərilənlər aiddir. Hakimiyyət dövründə dövlətin sərhədləri Dərbənddən İran körfəzinə qədər geniş ərazilərə əhatə edirdi. İraq Səlcuq Sultanlığını da hətta əhatə edirdi. Burada söhbət kimdən gedir? Burada söhbət Eldənizlər dövlətinin qurucusu olan Şəmsəddin Eldənizdən gedir. Doğru cavab B variantıdır. Daha əvvəl imzalanmış müqavilə Türkmənçay sülhü 1828-ci ildə, Yassı sülhü 1791-ci ildə, Rəşt müqaviləsi 1732, Prut 1711, Kiçik Qaynarca müqaviləsi 1774-cü ildə imzalanıb. Əvvəl dediyinə görə deməli düzgün cavabımız olacaq D variantı. Azərbaycanın 13-cü əsrin 20-ci illər tarixinə aiddir. Növbəti sual belədir. 1220-li illərə aid olan hadisələr soruşur. Əmir Teymur təbii ki, ola bilməz, çünki 14-cü əsrdir. Bu cavab heç cür uyğun gəlmir. Hülakilər tərəfindən idarə olması və Hülakilər dövləti 13-cü əsrin 50-ci illərində yaranıbsa, bu 20-ci illərə necə aid ola bilər ki, C variantı da deyil. Dərbəndlər sülaləsinin hakimiyyətə gəlməsi, Dərbəndlər sülaləsi 1382-ci ildir. Həmçinin deyil. Burada səhv etmirəmsə E variantında Şirvanşahların cəlarilərdən asılığının qəbul edilməsi qeyd olunur. Bu 14-cü əsrə aiddir. Odur ki, E variantı da deyil. Düzgün cavabımız B variantıdır. Ümumiyyətlə, Xarəzmşah Cəlaləddinin yürüşü 1225-ci ildən başlanır və deməli 13-cü əsrin 20-ci illərinə aid olan variant da elə B variantıdır. Növbəti sualımız Teymurilər dövlətinə aid deyil. Deyə bir testi. Düşünürəm ki, bu yetərincə asan suallardan biridir. Konstantinopolun ələ keçirilməsi variantı doğrudur. Çünki bu Osmanlıya aid olan bir variantdır. Davam edirik. Sanki bu testin davamıymış kimi 50-ci sualda da yenə daha bir rahat sual var. 15-ci əsrə aiddir. Əgər Konstantinopolun Osmanlılar tərəfindən ələ keçirdiyi tarixi bilirsinizsə, bu testi avtomatik doğru işləyəcəksiniz. 1453-cü ildə Bizans İmperiyası həmçinin Konstantinopolun ələ keçirilməsi nəticəsində süquta uğradı. Növbəti sualımız. Napoleonun özünü Fransanın imperatoru elan etdiyi ildə Azərbaycanda nə baş verib? Təbii ki, Napoleonun Fransa imperatoru elan edildiyi tarixi bilməliyik. 1804-cü ildir və həmin tarixdə Azərbaycanda olan hadisə Gəncə xanlığının Rusiya tərəfindən işğalı baş verdi. Cavad xanın qəhrəmanlıqla müdafiə olunmasına yəqin ki, unutmamısınız, əziz abituriyentlər. Davam edirik növbəti sual. Deyir ki, 19-cu əsrin 50-ci illərində Rus qoşunlarını məğlub edən dövlətləri xəritədə müəyyən edin. 1850-ci illərdə bu məsələni işləmək üçün necə yanaşmaq lazımdır? Məsələn, Kırım müharibəsinə gedə bilərsiniz. Kırım müharibəsi, yəni fikrinizi apara bilərsiniz həmin Kırım müharibəsi üzərinə. 1853-56-cı illərdə Kırım müharibəsi Osmanlı və Rusiya arasında gedirdi, lakin Osmanlıya İngiltərə və Fransa dəstək verdi və Rus qoşunları məğlub oldu. Doğru cavabımız burada olacaq. Deməli, nə? 1 və 3 İngiltərə, 1, 3 isə Fransa. Doğru cavab B variantıdır. Növbəti sual Şah İsmailın hakimiyyət dövrünə aid olan hadisələri müəyyən edin. Bu testdə maksimum diqqətli olmaq tələb olunur. Niyə? Çünki, baxın, uşaqlar, Şah İsmail, İsmail Şah titulunu Şərur döyüşündən
sonra qəbul edib. Yəni 1501-ci ildə həm İsmailin hakimiyyəti dövrüdür, həm də Şərur döyüşünün baş verdiyi ildir. Bəlkə bu sizi cavabda, yəni cavabdan yayındıra bilər, çaşdıra bilər, amma Şah İsmaildan söhbət gedir. Şərur döyüşündə Ağqoyunları məğlub etdikdən sonra Təbrizə daxil olaraq özünü şah elan edir. Ona görə bir düzgün cavab ola bilməz. Ərdəbil hakimliyinin əsasının qoyulması ümumiyyətlə 13-cü əsrdir. Xorasanın səfəvləri birləşdirilməsi bu doğru cavabdır. Söhbət Mərv döyüşündən gedir. Deməli, 3-ü götürürük. Şəməs döyüşü 15-ci əsrdir. Yəni, Şah İsmailin hakimiyyət dövrü bu arada qeyd edeyim 1501-ci ildən 1524-cü ilə qədərdir. Odur ki, Şəməsi döyüşü uyğun gəlmir. Çünki 15-ci əsrdə baş vermiş döyüşdür. Şərqi Anadolu'da geniş ərazilərin itirilməsi bu çaldıran döyüş nəticəsindədir. Deməli, düzgün cavabımız 3 və 5-dir. Növbəti sualla davam edirik. Heydər Əliyevin birinci prezidentliyi dövrünə aiddir. Heydər Əliyevin birinci prezidentliyi dövrü 1993-1998-ci illəri əhatə edir. Və burada doğru cavabımız deməli olacaq Füzulinin bir sıra yaşayış məntəqələrinin düşməndən azad edilməsi. Bir də Konstitusiyamızın 1995-ci ildə qəbul olunmasıdır. 1-3. Digər hadisələr Heydər Əliyevin ikinci prezidentliyi dövrünə düşür. Ona görə də doğru cavab 1-3-dür. Burada növbəti sualımız Vahid dövlətin parçalanması nəticəsində yaranan dövlətləri seçin deyə belə bir sualdır. Uşaqlar, burada 1-4-dür cavab. Nədən 1-4-dür? Əgər ümid edirəm, unutmamışsınızsa, bu Frank imperiyasının parçalanmasından söhbət gedir. İtaliya, Fransa və Almanya dövlətləri yaranmışdır. Növbəti testlə davam edirik. Növbəti sualımız xronoloji ardıcılıqla bağlıdır. Ərəblərin Azərbaycana hücumlarının başlanması, deməli, 7-ci əsr 642-ci ildə Nəhəvən və Həmədan döyüşlərindən sonra Ərəblərin Azərbaycana hücumları başlanıldı. Rəvadilər dövlətinin yaranması 981-ci ildə. Ərəb tayfalarının Azərbaycana köçürülməsi, bilirsiniz ki, Ərəblər Azərbaycanı işğal etdikdən sonra buraya Ərəb tayfalarını köçürürlər sosial dayaq məqsədi ilə. Mehranilər sülaləsinin Albaniyada hakimiyyətə gəlməsi bu 630-cu ildə, deməli 7-ci əsr. Düzgün cavabımız burada biz necə işləyəcəyik? 4 deməli, daha sonra 1, 4, 1, 3, və 2 bu testin doğru cavabı olacaq. Növbəti testimiz uyğunluğu müəyyən edin testidir. 1949, 1975 və 97-ci ilə aid hadisələr verilmişdir. 49-cu ildə Almaniya Federativ Respublikası AFER yaradılmışdır. 75-ci ildə Avropa Təhlükəsizlik və Əməkdaşlıq Müşavirəsi yaradıldı. Helsinki müşavirəsinin yekun aktına əsasən, yəni 2-yə B yazacaq. 97-ci ildə isə Guamın yaradılmasıdır. Doğru cavabı burada. Şagird deməli. Göründüyü kimi şagird burada doğru cavabı qeyd etmişdir. Növbəti sualımız deməli situasiya tipli test tapşırığıdır. Mətn verilmişdir. Mətnə gəlin nəzər salaq. Konfransda Zaqafqaziyanın Gürcü və Erməni nümayəndələri Brest müqaviləsinin Qafqaza aid olan maddələrinə etiraz etdilər. Hansısa konfransdan söhbət gedir və konfransda deyir ki, Zaqafqaziyanın Gürcü və Erməni nümayəndələri Brest müqaviləsinin Qafqaza aid olan maddələrinə etiraz edirlər. Lakin türklər bildirdilər ki, Cənubi Qafqaz hökumətinin Brest sülhündə marağı və mənafeyi olduğu üçün o, beynəlxalq hüquq normalarına cavab verən prinsiplər əsasında qurulmalı və digər dövlətlər tərəfindən tanınması üçün tədbirlər görməlidir. Ona görə də Cənubi Qafqaz hökuməti hətta indi tanınsa belə əvvəlki beynəlxalq hüquqi prinsiplərə etiraz edə bilməz. Çünki həmin hökumət Brest danışıqlarında iştirak etməkdən imtina etdiyini və özünü Rusiyanın tərkib hissəsi olduğunu bildirmişdir.
Odur ki, Osmanlı nümayəndəliyi onların Brest sülhü haqqında etirazını rədd edir. Belə bir mətn təqdim olunub və ilk sual belədir ki, mənbədə hansı konfransdan bəhs edildiyini müəyyən edin. Yəni, burada şagird yanlış cavab qeyd edib. Söhbət Trabzon konfransından gedir. 1918-ci ilin mart-aprel ayında keçirilən Trabzon konfransından 58-in cavabı belə olmalıdır. Yəni, Trabzon konfransı olmalıdır. Burada bu cavablar yanlış cavablardır. Şagird Batumi konfransı ilə qarışdırıb. Bu, həmin hadisələrdən sonra baş verib Batumi konfransı may ayında. Deməli, növbəti sual belədir ki, konfransda Osmanlı hökumətinin Cənubi Qafqaz nümayəndəliyi qarşısında qoyduğu və mənbədə göstərilməyən iki tələbi müəyyən edərək yazın. Yəni, Trabzon konfransında Osmanlı hökuməti Cənubi Qafqaz nümayəndəliyi heyəti qarşısında hansı tələb qoyub? Deməli, tələblərdən biri bu idi ki, Cənubi Qafqaz Rusiyadan ayrılaraq öz müstəqilliyini bəyan etməli idi və Qars, Ərdahan, Batum isə boşaldılmalı idi. Bu, Osmanlı hökumətinin qoyduğu tələblər idi. Və mənbəyə əsaslanaraq növbəti sual budur ki, tarixi biliklərimizə əsasən Seymin, erməni və gürcü nümayəndələrinin Osmanlı dövlətinin tələblərini rədd etməsinin 3 nəticəsini yazın. Deməli, nəticələri belə qeyd edə bilərik ki, Osmanlı ilə Seym arasında müharibə elan olundu, müharibə baş verdi. Lakin bu müharibənin nəticəsində, gedişatında Osmanlılar Batumu tutaraq müharibə nəticəsində qələbə qazandılar və erməni-gürcü birləşmələri məğlub edildi. Cənubi Qafqaz Federasiyası yaradıldı, yəni müstəqil Cənubi Qafqaz Federasiyası yaradılmış oldu. Qars, Ərdahan, Batum vilayətləri Osmanlıda qaldı. Həmçinin bunun ən mühüm nəticələrindən biri də mayın 26-sında Zaqafqaziya Seymi dağıldı. Yəni, bu variantlar qeyd olunubsa, düzgün cavab kimi göstəriləcəkdir. Beləliklə, əziz abituriyentlər, qəbul suallarının izahını sizə təqdim etdim. Ümid edirəm, faydalana biləcəksiniz. Diqqətinizə görə təşəkkür edirəm və bir daha uğurlar arzulayıram.